İnnel hamdelellahi nahmeduhu ve nestaînuhu ve nestağfiruhu ve na'ûzu billahi min şurûri enfüsinâ ve min seyyiâti amâlinâ men yehdihillahu fela mudille ve men yudlil fela hâdiye leh ve eşhedü en lâ ilâhe illallah vahdehu lâ şerîke leh ve eşhedü enne Muhammeden abdühü ve resûlühü. Allah'la meclisi hayırlı bereketli eylesin. Ve Allah Teala bize faydalı, menfaatli ilim versin ve bize verdiği ilimle bize fayda, menfaat versin. Demek ad ve sıfatlar tövhidine başladık. Müeyyen bazı şeyler götürdük. Ola bilsin, yani arada yine götürme olar. Bu ad ve sıfatlar mevzusunda müeyyen kaydalar. Ve ad ve sıfatlar mevzusunda güzel adlar meselesinde esaslardandır. Hansı ki deliller buna delalet edir. Allah Teala'nın bütün adlarının manaları üç ad üzerinde toplaşır. Bütün adların manaları neçə ad üzerinde? Üç ad. Allah, Rabb, bir Rahman. Allah, Er-Rab, de Er-Rahman. Ve bu üç ad delaleti ile bütün adları özünde sanki şamil edir. Allah'la bütün adları bu adlar etrafında dövr edir. Bu adlara qayıdır. Allah uluhiyet sifatlarını özünde şamil edir. Rab ismi, Rab adı rububiyet sifatlarını özünde cəm edir. Rəhman adı ehsan, səxavətlik, yaxşılıq sifətlərini özündə cəm edir. Və Allah Teala'nın bütün adları bu adların ətrafında dövr edir. Və bu üç ad da bir surədə cəm olmuşdur. O da hər gün namazda oxuduğumuz Fatihə surəsi. Hansı ki Fatihə surəsini Peyğəmbər s.ə.v. Ummul Qur'an adlandırır. Qur'anın anası. Yəni, Qur'an buna qayıdır. Ummun, yəni uşaq necə ki anasının yanındadır. Hara geçsə anasına qayıdır, anasından ayrılmır. İbn-i Qeym Rahmanla buyurur ki, bil ki, bu surə, Fatihə surəsi uca mətləblərin analarını, özəyini, əsaslarını özündə cəm etmişdir. Ən tam şəkildə və ən kamil formada. Və Fatihə surəsi məbud olan Allah Taalanı tərif edir, yəni bildirir. Üç adıyla və bütün gözəl adlar və uca sifətlər hamısı bu üç ada qayıdır. Və bunun ətrafında dövr edir. Allah, Ər-Rab, Ər-Rahman. Və surə uluhiyyət, rububiyyət sifətləri üzərində qurulur. Və bir də rəhmət. İyyəkə nə'budu uluhiyyət üzərində qurulur. Və iyyəkə nəstə'in rububiyyət. Və bir də ki, sırat-ı müstəqimə, doğru yola yönəlməyi tələb etmək, istəmək rəhmət sifəti ilə. Və həmçin, həmd, Allah'a həmd etmək üç şeyi də özündə şamil edir. Allah Teala uluhiyyətində həmdə layiqdir, rubiyyətində həmdə layiqdir və bir də rəhmətində. Və Allah Teala'nın bütün gözəl adları başlanğıcı bu adla başlayır. Allah adıyla. Və ilm əhlindən yəni çoxusu demişlər ki, Allah adı Allahın ismi azamdır. İsmül azam. Yəni ən böyük əzəmətli ad. Hansı ki bu adla dua olunsa, dua qəbul olunur. Bu adla istənilsə, istənilən şey verilir. Və bu adın da xüsusiyyətləri var. Seçilmələri var başqa adlardan. Və xüsusiyyətlərindən də bu adın bu ad bütün gözəl Allah'ın bütün gözəl adlarının hamısının əsli əsasıdır. Bütün adlar
bu ada nispet olunur. Bu bu adla vesf olunur. Allah da buyurur A'raf suresinde وَلِلَّهِ الْاَسْمَاءُ الْحُسْنَى Bütün güzel adlar lillahi. Allah sözüne gaitti mi? Allah'a mahsustur. فَدْعُوهُ بِهَا Onlarla Allah'a dua edin. Ve hemçin Allah da buyurur Taha suresinde Allahu la ilahe illahu. Allah ondan başka ibadet mabud yoktur. Lehul esmaul husna. Bütün güzel adlar ona mahsustur. Ve hemçinin Haş suresinde Huvallahu o Allah'tır. Ne hangi adla başladı? Allah adıyla başladı. Yaramkallah. Birinci başlayanda Allah adıyla başladı yani. Huvallahu Allah ki ellezî la ilâhe illâhu ondan başka ibadet-i hak mabud yoktur. Âlimul gaybi ve şehâde gaybi ve aşkar bilen. Huvar rahmanur rahim o rahman ve rahimdir. Huvallah Allah ki ellezî la ilâhe illâhu ondan başka ibadet-i hak mabud yoktur. El melik el kuddus ve bütün adlar gelindi. Esselam el mu'min el muheymin el aziz el cebbar. El-Mutekebbir. Subhanallah amme yüşikun. Onların Allah'a koştuğu şeriklerden Allah da nüksansızdır, uzaktır, münezzehtir. Yine de gelir. Huvallah. Bu Allah'tır. El-Halik. El-Bari. El-Musavvir. El-Bari neydi? Yoktan yaradan. El-Halik yaradan, Halik. El-Bari yoktan yaradan. Yani buna kadar bunun mislinde olmuyor. Böyle yaradı. El-Musavvir. Suret veren. Lehul esmaul husna ona mahsustur bütün güzel adlar. Yusabbihu lehu ma fis semawati vel ard. Göklerde ve yerde ne varsa hamısı Allah'ı tesbih eder. Ve huvel azizul hakim o el aziz ve hakimdir. Demeli bütün adların esası Allah lafzıdır. Allah adıdır. Demeli deyilir ki Er-Rahman, Er-Rahim El-Halik, El-Razzak, El-Aziz, El-Hakim kimin adlarındandır? Allah'ın. Değil mi ki Allah Rahman'ın, Rahim'in vesaire adlarındandır? Demek ki bütün adlar Allah'a gaydır. Ve hemçinin hususiyetlerinden bu adın, Allah adının Allah adı bütün güzel adların Esmel Hüsna'nın manalarının hamısını gerektirir. Buna delalet edir. Ümumi şekilde ve bütün güzel adlar da tefsilattır, beyan etmedir, uluhiyet sıfatlarını yansı ki bu da ucalık, kamillik, ezeme sıfatlardır. Ve bu öyle bir addır ki Allah adı bütün adların, güzel adların hamısının kaydışı Allah adınadır. Mənaların hamısı bunun etrafında dövredir. Ve hem için Allah adının xüsusiyyətlerinden neçəsi oldu? Bu üçüncüsüdür de. Birincisi oldu ki, bütün adların əsli, əsası Allah adıdır. İkinci oldu ki, Allah adı bütün güzel adların mənalarını gerektirir. Ona delalet edir. Üçüncü oldu ki, Allah adından elif lem düşür mü? Hiç vakit düşmür. Nida eden de, çağıran da deyirsen ki ya Allah düşmür elif lem. Sanki elif lem adda esas bir hissedir. Ama başka adlarda ise Allah'la başka güzel adlarında nida edip çağıran da ya Er-Rahman demişsen ya Rahman. Ya Rahim, Ya Gafur. Elifləm düşür. Ve hemçin bu Allah adının xüsusiyyətlərindən bütün zikirlər, Qur'an ve sünnədə gələn zikirlər, varid olan zikirlər hamısı Allah adıyla yanaşıdır. Təhlil, La ilahe illallah. Allah adı var mı? Yanaş var. Təkbir, Allahu Ekber. Təhmid, Elhamdülillah. Tesbih, Subhanallah. Havqala. Havqala neydi? La havla ve la kuvvete illa billah. Ve hem için hasbele. Hasbunallah ve ni'mel vakil. İstirca'a. İnne lillahi ve inni raciun. Hamısında Allah adı yanaşıdır. Besmele. Bismillah adı.
ve başka zikirler hansı ki bu adla yanaşıdır, ayrılmazdır. Müslüman tekbir getirəndə bu adı zikredir. Həmd edəndə adı zikredir. Təhlil edəndə və başqa zikirlərlə. Və həmçin Allah adının xüsusiyyətlərindən Quranda ən çox zikr olunan, Quranda ən çox varid olan adlardan da birisi Allah adıdır. Yəni daha doğrusu ən çox varid olan budur. Allah adıdır. Və Quranda da 2200 dəfədən çox Allah adı zikr olunur. 2200 dəfədən çox. Hansı ki, başqa adlar bu qədər zikr olmamışdır. Və Allah Taala 33 ayəni bu adla başlayır. Allah. Başlanğıcı, ayənin başlanğıcı Allah kəlməsini, Allah adı ilə. İbn-i Qeym rahmetullah bu ayənin xüsusiyyətləri haqqında, yəni bu adın ləfsinin xüsusiyyətlərini zikr edir və sonra deyir ki, bunun mənəvi xüsusiyyətləri də var. Mənəvi. Və bunu da deyir ki, insanların ən elimlisi Peyğəmbər sallallahu aleyhi və səlləm bildirmişdir. Və duasında hədisdə deyir ki, "Lə uhsi sənən aleyk." Biz sənə tam şəkildə təkrar-təkrar həmd edə bilmərik. Ən təkəmə əthnəyt alə nəfsik, sən özün-özünü təriflədiyin, həmd etdiyin kimisən. Və sonra deyir ki, İbn-i Qeym rəhməllah, necə bu adın xüsusiyyətləri, üstünlükləri sayılıb qurtara bilər ki, bu adla adlanan, yəni Allah Teala, ümumi şəkildə tam kamildir. Bütün təriflər, həmdlər, övgülər, ucaltmalar, kərəm, yəni səxavətlilik, izzət, gözəllik, bütün xeyir, ehsan, cömərdlik, yaxşılıq, fəzilət Allaha məxsusdur və Allahdandır. Əgər kimdəsə də, varsa da belə bir şeylər, demək Allahdandır. Allah da adı verən, lütf edən. Və bu adla insan əgər Allahı çağırarsa, azlıqda çoxalar. Hər hansı bir şey azdırsa, bu adla Allahı çağırarsa, Allah da onu çoxalar. Qorxu vaxtı çağırarsa, qorxunu itər. Sıxıntı vaxtı olarsa sıxıntı gedər. Qəm, kədər vaxtı adla Allah çağırarsa Allah da Allah fərəc verər, çıxış verər. Darlıqlıq vaxtı olarsa Allah genişlik verər. Zəiflik olarsa Allah da Allah güc-qüvvət verər. Zəlillik olarsa Allah da Allah izzətləndirər. Əgər bu adla Allahı çağırsalar. Kasıblıq, yoxsulluq vaxtı çağırarsa, Allah da insanı zəngin edər. Vəhşət, sıxıntı olarsa, Allah da insana ünsiyyət verər. Məğlub olarsa, Allah yardım edər, dəstəkləyər, kömək edər. Çarəsiz qalsa, hər yerdən əl üzülüb, Allah da o sıxıntını götürər. Əgər didərgin düşərsə insan və bu adla Allahı çağırsa, Allah ona sığınacaq verər. Və bu elə bir addır ki, bu adla sıxıntılar götürülür. Bu ad səbəbilə bərəkətlər gəlir. Bu ad səbəbilə dualar cəlb edilir. Bu adla dua olunarkən, istənilərkən günahlar bağışlanılır. Pisliklər dəf edilir. Və xeyirlər, yaxşılıqlar cəlb edilir. Və başqa hansı ki zikr edir. İndi bu adın əsli, amma bir şey də var ki, bu adla sadəcə zikr eləmək belə bir şey varmı? Yoxdur. Yəni sadəcə Allah, Allah, Allah belə zikir yoxdur. Yəni bəzən elədiyi kimi nə Quranda, nə ki hədislərdə, nə ki səhabələrin elədiyi belə bir şey yoxdur. Hansı ki bizə əmr olunub ki, Quran, hədis və bir də səhabələrin yoluna tabi olmaq. Bu üçü ayrılmaz bir şeydir. Quran və hədisləri şərh edən, həyatda tətbiq edən səhabələrdir.
Ve bu adın əsli, əsası ilah sözündəndir. Mənası məbud, ibadət olunan. Və ilah özü də Allahla adlarındandır. Quranda da Allah da buyurur Bəqara surəsində "Və ilahukum ilahun vahid" sizin ilahınız tək bir ilahdır. "Lə iləhə illəhu" ondan başqa ibadətə hak məbud yoxdur. "Ər-Rəhmanur Rəhim" o Rəhman və Rəhimdir. Tövbə surəsində buyurur "Və mə umiru illə liya'budullah" illə liya'budu ilahun vahidən onlara əmr olunmuşdur ki tək olan ilaha ibadət etsinlər. La ilahe illahu ondan başka ibadet hakkı mabud yoktur. Subhanahu amma yushrikun Allah onların şerik koştuklarından münezzehtir, ucadır. Enbiya suresinde buyurur: "Kul innema yuha ileyye enma ilahukum ilahun vahid." De ki bana vahyolunmuştur ki sizin ilahınız tek olan ilahdır. Fe entum muslimun. Meğer siz Müslüman olmuyorsunuz mu? Allah'a teslim olmuyorsunuz mu? Ve Allah adının mənasında ən gözəl, ən cəm edən İbn Abbas demişdir ki, Allah zul-uluhiyyəti vəl-ubudiyyəti alə xalqihi əcməin. Allah Teala bütün məxluqatı üzərində uluhiyyət və ubudiyyət, yəni qulluq sahibidir. Bunu da İbn Cəzi təfsirində zikrləmişdir. Və bu sözlə sanki iki işi bəyan edir. Cəmidir iki şey. Birincisi, Allah'la bağlı olan vəsf, bu uca, gözəl adın Allah'la bağlı olan vəsfi, o da uluhiyyətdir. Hansı ki, bu Allah'tan vəsfidir. Allah sözü də buna dəlalət edir. Necə ki, elmə dəlalət edir. Allah'tan əl-əlim adı vəsfə dəlalət edir. Və həmçinin El-İzzətu, yani izzətə dəlalət edir. Hansı ki Allah'tan vəsfidir. El-Aziz adı. Və onun üçün hikmətə dəlalət edir. Necə hikmət Allah'ın vəsfidir. El-Hakim adı. Və onun üçün rəhmətə dəlalət edir. Rəhmət Allah'ın vəsfidir. El-Rahim adı. Və başqa adlar hansı ki onda dəlalət vardır vəsfə. Və onun üçün də Allah uluhiyyət sahibidir. Hansı ki, uluhiyyət, ilahlıq Allah'ın sifətidir. Əzəmətli sifətlərindəndir. Hansı ki, bu Allah Teala əsl, haqq ilah olmağa layiqdir. Uluhiyyət tövhidi və həmçin uluhiyyət tövhidinə ikinci nə ad deyirlər? Ubudiyyət tövhidi, ibadət tövhidi. Uluhiyyət tövhidi Allah'a nisbətdə deyilir. Ubudiyyət tövhidi isə insana nisbətdə. Qulluq tövhidi, ibadət tövhidi. Və bu ad da yəni hər ikisində dəlalət edir. Uluhiyyət, ubudiyyət. Allaha nisbətdə uluhiyyət deyilir, insana nisbətdə isə ubudiyyət, qulluq. Və Allah da layiqdir ki, yalnız ona ibadət olunsun. Allah layiqdir ki, ona heç bir şey şərik qoşulmasın. Allahın nə vəsflərində, nə adlarında. Və uluhiyyət vəsfləri hamısı kamillik sifətidir. Ucalıq, əzəmət sifətidir və gözəllik sifətidir. Və həmçinin də rəhmət, yaxşılıq, kərəm, neymət sifətidir. Və bütün bu sifətlər də, hansı ki bu sifətlərə sahib olan qulluğa, ibadətə layiq olan da odur. Çünki Allah Teala'nın əzəmət sifəti var, kibriyyə sifəti, ucalıq sifəti var. Yəni qayyumiyyə ilə, rubiyyətlə, mülk və sultanlıqla Allahla təkdir. Çünki Allahla rəhməti ilə təkdir. Nimətləri verməsi ilə, həm zahiri nimətlər, həm də batini. Bütün məxluqata Allahla bu nimətləri verir. Zahiri nimətlər, batini nimətlər. Və həmçinin Allahla ibadət olunmağa layiqdir. Çünki Allah Taala'nın ilmi hər bir şeyə əhatə etmişdir. Hökmü Allah Teala'nın her bir şeye ait etmiştir. Hikmetle, ihsanla, rahmetle, kudretle, izzetle ve mağlup etmekle. Allah Teala bütün insanları ölümle mağlup eder. Ve Allah Teala kulluğa layıktır, ibadete layıktır, haklıdır. Çünkü Allah Teala gına, yani zenginlik, hiç kese, hiç neye muhtaç olmamasıyla tektir. Tam şekilde.
Ama Allah'tan gelirlerse mühtaçdırlar. Hamısı Allah'a mühtaçdır. Davamiyetli şekilde, davamlı şekilde her tərəfli məhlukat Allah'a mühtaçdır. Yani hansısa bir anda mühtaçsız olabilmez. Her hansı bir göz qırpımına olsa belə məhluk Allah'a ihtiyacı olmadan dayanabilmez. Məhluk mühtaçdır Allah'a var olmasında. Allah Teala insanı yaratmasaydı insan yok idi. Ve həmçinin işlerin idare olmasında. Mühtaçdır yardım ve köməkdə, ruzidə mühtaçdır. Həmçinin mühtaçdır bütün ihtiyaclarında. Büyük ihtiyacları olsun veya tıxırda. Ve ihtiyacı da insanın Rəbbinə olan şiddetlidir. Ve en büyük ihtiyaç da insanın Rəbbinə olan en büyük ihtiyacı Allah'a qulluq ihtiyacıdır. İnsan mühtacdır ki Allah'a qulluq eləsin. Allah Teala ganidir. Heç kəsə heç niyə mühtac deyil. Yani biz mühtacıq ki biz Allah'a qul olaq, Allah'a ibadet edək. Bizim buna ihtiyacımız var. Ki tək Allah'a ibadet edək. Allah'tan gerisinə ibadet eləməyək. Və ikincisi də qulla əlaqəli olan. Hansı ki birinci uluhiyyət Allah'la bağlı olan, ikincisi də qulla bağlı olan. Bu adla əlaqəli. Bu da ubudiyyət, qulluq. Yani qullar Allah'a ibadet edirlər, onu ilah götürürlər. Necə ki Allah da Zuhruf surəsində buyurur ki: "Və huvəllazi fis-səmâi ilahun və fil-ardı ilah." Səmada da, yerdə də ilah odur. Yəni ibadət olunan. Yəni səma əhli, yer əhli, könüllü, könülsüz hamısı Allah'a quldur. Hamısı Allah'ın əzəməti qarşısında boyun əyir. Allah'ın iradə istəyinə tabi olur. Allah'ın qarşısında zəlildir. Allah'ın izzəti, qayyumiyyəti qarşısında. Və Rəhmanın qulları isə könüllü şəkildə Allah'a ibadət edirlər. Ona qul olurlar, ona zəlil olurlar. Və əllərində olan bütün şeylərdən istifadə edərək Allah'a qulluq edirlər. Qəlbiylə, ruhuylə, sözlə, feillə, əməllə yerinə baxaraq, uyğun şəkildə. Və Allahla hər iki mənanı da Quranda bir neçə yerdə cəm edir. Məsəl üçün Allah da Taha surəsində buyurur ki: "İnnəni ənəllahu, la ilahə illə ənə." Allah mənəm, məndən başqa ibadət məbud yoxdur. Fəəbudni, yalnız mənə ibadət elə. Və əqimis salatə zikri, məni zikir üçün namazı iqamə et. Və həmçinin başqa ayələr də var, necə ki Ənbiya surəsində və Məryəm surəsində fəəbudhu və səbr li ibadəti, tək ona ibadət et və ibadətində səbirli ol. Həl tə'ləm ləhu səmiyyə, ona tay bərabər, bənzər, oxşar bilirsənmi, tanıyırsanmı? Və başqa mənalar çoxdur. Lakin burada kifayətlənək. Sonra Rəbb adı gəlir. Allahdan istəyirəm ki, Allahla bizi özünə xalis, özünə qul olan bəndələrindən etsin və Allahla bizi öz dilində sabit eləsin. Subhanaka Allahumma və bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və ətubu iləyk.